Əvvəlki videoda C3H8-in molekulyar formulu ilə başladıq və həmin formula uyğun Lewis nöqtə quruluşlarına baxdıq. Bu Lewis nöqtə quruluşlarından eyni molekulu ifadə etməyin digər yollarını da araşdırdıq. Lakin rabitə xətt quruluşlarından bəhs etməyə vaxtımız olmadı. Elə isə bu videoya Lewis nöqtə quruluşunu rabitə xətt quruluşuna çevirməklə başlayaq. Soldakı quruluşa baxsaq Hər üç karbon qüsursuz bir düz xətt üzərindədir, lakin sağdakı quruluş molekulun realda görünüşünü daha doğru göstərir. Bu karbonlar qüsursuz düz xətt üzərində deyil. Buradan əyri xətləri də görə bilərsiniz. Rabitə xətt quruluşunu çəkərkən karbon zənciriniz varsa, həmin karbon zəncirinizi ziqzak formasında göstərə bilərsiniz. Gəlin karbon hidrogen rabitələrinə baxaq. Əgər üzvi kimiyada hər bir karbon-hidrogen rabitəsini çəkməli olsaydınız, bu çox vaxtalardı. Buna görə də bu rabitələr rabitə xətt quruluşlarında qeyd olunmur. Karbon həmin hidrogenlərlə hələ də rabitə əmələ gətirir, lakin rabitə xətt quruluşlarında onları görməzdən gəlirik. Bu daha da asanlaşdırmaq üçündür. Karbon-hidrogen rabitələrinin ətrafını çəkirik və hələlik onları görməzdən gəlirik. Burada 3 karbonumuz var. Bu karbon oksigena birləşib Oksigen isə hidrogenlə birləşmişdir. Oksigenin cüt elektronlarını burada göstərirəm. Bunu biraz da sadələşdirə bilərik. Bu karbonları nəzərə almaya bilərik, düzdür? Karbonlar hələ də buradadır. Sadəcə qarışıqlıq yaratmasın deyə həmin karbonları çəkməyə bilərik. Beləcə karbonları çıxarırıq və oksigenin üzərindəki elektron cütünü götürürük. Bununla da rabitə xətt quruluşumuz yarandı və bu bizim rabitə xətt quruluşumuzdur. Lewis nöqtə quruluşu ilə eyni məna daşıyır, lakin daha asanlıqla çəkilir və daha az baxdalır. Kimyəvi reaksiyaları nəzərdən keçirərkən sizə kömək olacaqdır. İndi isə buradakı karbonlara baxaq. Qırmızı ilə göstərdiyim karbon bu kardondur. Bu karbon hələ də buradadır, lakin quruluşu çəkərkən göstərmirik. Digər karbona baxaq. Sağdakı bənövşəyi karbon bu kardondur. Soldakım karbon mavi rəngdədir və bu kardondur. Mavi karbon hələ də 3 hidrogenlə birləşmişdir, düzdür? Onun 3 hidrogen rabitəsi var. Rabitə xətt quruluşunda həmin rabitələri göstərmedik. Sağdakı karbonda 3 hidrogenlə birləşmişdir. Lakin yenə də rabitə xətt quruluşunda bu rabitələri çəkmirik. Ortadakı qırmızı karbon OH qrupu ilə birləşib və rabitə xətt quruluşunda da göstərilir. Burada digər karbon hidrogen rabitəsi də var. Yəni hidrogen burada karbonla birləşmişdir sadəcə quruluşu daha da sadələşdirmək üçün bu rabitələri nəzərə almırıq. Ona görə də bu çəkdiklərimizi silək və bütün bu hidrogenləri də çıxaraq. Hidrogenlər oradadır, hidrogenlərin olduğunu bilirik. Sadəcə rabitə xətt quruluşlarını anlamaq üçün gəlin bəzi təcrübələr aparaq. Bunun üçün bir neçə nümunə götürək. Bu rabitə xətt quruluşuna baxaq. Mənövşəyi rənglə göstərilən karbonla başlayaq. Bu mənövşəyi karbon digər karbonla birləşmişdir. Həmin karbonu açıq mavi rənglə göstərirəm. Bu həmin karbondur. Bu karbonlar arasında rabitə var. Gəlin həmin rabitəni çəkək. Digər karbon üçün qırmızı rəng götürək. Qırmızı rəngdə olan karbon buradadır. Bu atomlar arasındakı rabitəni də çəkək. Bu sonrakı karbon üçün yaşıl rəng götürək. Buradakı karbon yaşıldır. Və sonda bir karbon atomu da var. Hansı rənglə istifadə edə bilərik? Gəlin ilə tünd mavi seçək və tünd mavi rəngdə digər bir karbon atomu da var və bu rabitəni də göstərirəm. Molekulda 5 karbon atomu var, düzdür? 5 karbon atomu. Gəlin molekulyar formulunu yazaq. C5 kimi olacaq. İndi isə hidrogenlərin sayını tapaq. Yadda saxlayın ki, neytral karbon atomu 4 rabitə əmələ gətirir. Molekuldakı rabitələrin sayına baxaq. Bənövşəyi karbonla başlayaq. Bənövşəyi karbonun 1 rabitəsi var və neytral karbon 4 rabitə əmələ gətirir. Yəni əgər bu karbonun artıq bir rabitəsi varsa, 3 hidrogen rabitəsi lazımdır. Bir hidrogen rabitəsi, ikinci hidrogen rabitəsi və üçüncü hidrogen rabitəsi. İndi isə yuxarıdakı karbona baxaq, yəni qırmızı olanə. Bu karbonun artıq bir rabitəsi var. Ümumi rabitə sayı 4-dür. Deməli, daha 3 rabitə lazımdır və bunlar da hidrogen rabitəsi olmalıdır. Düzdür? Demək, bu rabitələrdə hidrogeni birləşmişdir. Açıq mavi karbonda neçə rabitə var? Burada 1, bu 2 və bu da 3. Bu karbonda artıq 3 rabitə var. Sadəcə bir rabitə lazımdır. Ona görə bir hidrogen rabitəsi çəkirik. Deməli bu karbon yalnız bir hidrogenlə rabitə qurur. Növbədə yaşıl karbondur. Yaşıl rəngdəki karbonun artıq 2 rabitəsi var. Bu biri və bu da digəri. 4 rabitə əmələ gətirən bir neytral karbon atomu düşünsək Burada daha 2 rabitə lazımdır və bunlar da hidrogen rabitələridir. Hidrogenləri də burada çəkirik və sonda tünd mavi karbon. Bu karbonun artıq 1 rabitəsi var. Yəni daha 3 rabitə lazımdır. Və bu biri, bu ikincisi, bu da üçüncüsü. Və rabitə xətt quruluşumuz üçün Lewis nöqtə quruluşumuzu çəkdik. Ümumiyyətlə nə qədər hidrogenimiz var? Saysaq, burada 12 hidrogen atomu var. Molekulyar formula beləcə C5H12-dir. Başqa bir misala baxaq. Digər bir rabitə xətt quruluşuna baxaq və karbon atomuna fokuslanaq. Bənövşəyi rəngdə olan karbon ilə başlayırıq. Bu karbonu buraya çəkirəm. Bənövşəyi karbon digər 2 karbonla birləşib. Yuxarıdakı karbonu qırmızı rənglə göstərək. Qırmızı karbon atomu ilə bir rabitə var və açıq mavi rəngli karbonla da bir rabitə daha var. Bu rabitələri çəkək. Rabitələrimizi çəkdik. Karbonlarla davam edək. Əvvəlcə karbonları müəyyən edək, sonra hidrogenlərə baxaq. Buradakı karbonu yaşıl rənglə göstərək. Başqa bir karbon-karbon rabitəmiz daha yarandı. Sonra tünd mavi ilə davam edək. Burada tünd mavi ilə göstərilən bir karbonumuz var. Rabitəni də çəkirik. Burada bir başqa karbonumuz da var. Tam olaraq buradadır. Son rabitəmizi də göstərək. Qırmızı rəngli karbon xloru ilə birləşmişdir. Davam edək və onu da göstərək. Xlorumuz buradadır. İndi hidrurjenlərə nəzər salaq. Gəlin qırmızı rəngli karbonla başlayaq. Yaxşı, bəs bu qırmızı rəngli karbonun nə qədər rabitəsi var? 1, 2 və 3. Artıq 3 rabitə mövcuddur. Bir rabitə daha lazımdır və bu da hidrogenlə olan rabitədir. Bu karbon beləcə bir hidrogenlə birləşmişdir. Növbəti olaraq bənövşəyi karbona baxaq. Bəs bənövşəyi rəngli karbonun neçə rabitəsi var? Bu 1, bu da 2-ci. Yəni 2 rabitəsi var və daha 2 rabitə lazımdır. Hidrogenləri bura və buraya çəkirik. Bu halقانın ətrafındakı bütün karbonlara aiddir. Açıq mavi rəngli karbona baxsaq, onun artıq 2 rabitəsi var. Deməli, daha 2 rabitəyə ehtiyacı var və bunlar hidrogenlə olan rabitələrdir. Halقانın ətrafında irəliləyək və bütün karbonlara 2 hidrogen əlavə edək. Düzgün rəngləri istifadə etdiyimizdən, həmin olaq. Mavi və burada digər bir karbon daha. Bəs molekulun ümumi formulu necədir? Ümumi bizim 6 karbon atomumuz var. 1 2 3 4 5 və 6. C6. Bəs nə qədər hidrogen? 5 karbonun hər birində 2 hidrogen var və burada da biri var. 2 x 5 = 10 + 1 = 11. Yəni H11 bir də xlor atomumuz da var. Deməli C6H11Cl bu molekulun ümumi formuludur. Daha ikinci nümunəyə də baxaq və bənövşəyi rəngli karbonla başlayaq. Bənövşəyi karbonu çəkirik. Bənövşəyi karbon mavi rəngli karbonla rabitə əmələ gətirir, lakin bu iki karbon arasında 2 qat rabitə var. Yəni bənövşəyi karbon mavi karbonla 2 qat rabitə ilə birləşir. Qırmızı karbona gəldikdə isə qırmızı və mavi rəngli karbonlar arasında tək qat rabitə var. Molekulyar formulu isə bu molekulda bildiyimiz kimi cəmi 3 karbon atomu var. İndi isə hidrogenlərə baxaq. Neutral karbon atomunun 4 rabitə qurduğunu bilirik. Karbonun 4 rabitəsi var. Bənövşəyi karbonun rabitə sayı neçədir? Bu biri, bu da digəri. Yəni bənövşəyi karbon daha 2 rabitə lazımdır və bunlar da hidrogen rabitələri olmalıdır. Bu karbon hidrogen rabitələrini belə çəkək. Mavi karbona baxaq. Mavi karbonun neçə rabitəsi var? Bu 1, bu 2-ci və bu da 3-cü. Mavi karbonun 3 rabitəsi var və biri də lazımdır. Və bir karbon-hidrogen rabitəsi çəkirik və sonda qırmızı karbonun bir rabitəsi var və daha 3-ü lazımdır. 3 karbon-hidrogen rabitəsi çəkirik. Yaxşı, bəs ümumi nə qədər hidrogenimiz var? 6 hidrogen və molekulyar formul C3H6-dır. Burada hibridləşmə dərəcəsi barədə də düşünə bilərsiniz. Çünki əgər bu və bu karbonlara baxsaq, onların hər biri sp2 hibridləşmiş Həziyyətdir və, və əgər sp2 hibridləşirsə, bu karbonlar ətrafında triqonal müstəvi əmələ gətirir və bunu nöqtə quruluşunda bacardığımız qədər göstərməyə çalışacağıq. Burada təxminən rabitə bucağı 120 dərəcədir və hibridləşmə mümkündür. Bu nümunəyə baxaq. Burada 3 qat rabitə var. Rabitə xətt quruluşlarında 3 qat rabitələr çox vaxt çaşqınlıq yaradır. Yenidən karbonlarımızı təyin edək. Buradakı bənövşəyi karbonla başlayaq. Bənövşəyi karbonu çəkək. Bu karbon mavi karbonla birləşib və aralarında təkqat rabitə var. Mavi rəngli karbon qırmızı karbonla rabitə əmələ gətirir. Bu qırmızı karbondur. Aralarında təkqat rabitə var. Qırmızı karbon 3qat rabitənin digər tərəfindəki başqa bir karbonla rabitə əmələ gətirir. Mavi karbon buradadır. Qırmızı və mavi karbonlar arasında 3qat rabitə var. Bütün karbonlarımızı tamamladıq. 4 karbonumuz var. Molekulyar formulda C4 olur. Sonra hidrogenləri sayırıq. Mənəvi şəhri karbonda bir rabitə var, daha 3 rabitə lazımdır. 3 karbon hidrogen rabitəsi çəkirik. Mavi karbonun 2 rabitəsi var. Bu biri, bu da ikincisi. Mavi karbonda 2 rabitə çatışmır. Bəs qırmızı karbon? Qırmızı karbonda 1 2 3 4 vəsait 4 rabitəsi var. Və qırmızı karbonun heç hidrogeni yoxdur. Və son olaraq mavi karbon Mavi karbonun 1, 2, 3 rabitəsi var. Bu deməkdir ki, mavi karbonun tək bir hidrogen rabitəsinə ehtiyacı var. Bütün hidrogenləri tamamladıq. Ümumi 6 hidrogen var. Molekulyar formulu yazaq: C4H6. Və yenə hibridləşməyə baxsaq, bu karbon və bu karbon hər biri sp hibridləşmişdir. Və bilirik ki, karbonların ətrafında fəza quruluşu xəttdir. Ona görə də rabitə xətt quruluşumuzda Bunu düz xətt kimi göstəririk. Bu molekulun fəza quruluşu ilə əlaqəlidir. Bacardığımız qədər molekulun quruluşunu təsvir etməyə çalışdıq və rabitə xətt quruluşlarını özünüz də məşq edin, çünki üzvi kimyada bu mövzu çox əhəmilidir.